Bizim qonağımız var. Ailə dəyərlərimizi necə qoruyaq, gənclərimizə hansı ənənələri daha çox aşılamalıyıq? Bu barədə təbii ki, psixiatr, təlimçi, söhbəti maraqlı olan Həlimə xanım Qəmərlinska ilə davam etdiririk. Həlimə xanım, salam, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Hər zamanki kimi çox gözəl görünürsünüz. Çox təravətli görünürsünüz. Necəsiniz? Çox əla, maşallah olsun siz də. Çox belə gümrah, enerjili. Oturub zövq alıram sizdən. Təşəkkürlər, minnətdarıq. Yaxşı ənənədə əslində bir növ səhər tezdən oyanarkən insan gərək enerjili olsun ki, ətrafa da bu enerjini saça bilsin və ətrafdan da yaxşı enerjini ala bilsin. Elə amma düşünürəm ki, ailədə də bu çox lazımlıdır, vacibdir ki, bu enerjini nə cür yaratmaq lazımdır? Çox doğru vurğulayırsınız. Ümumiyyətlə, hər bir xalqın, millətin özəlliyi adət-ənənə ilə, dəyərlərlə spesifikasiyası saxlanılır, özəlliyi saxlanılır. Və biz burada deyə bilmərik ki, mənim tərbiyə mənim şəxsi işimdir. Elə bir şey yoxdur. Tərbiyə, ailədə tərbiyə və yaxud hər hansı insanın tərbiyəsi bu daha çox sosial məna daşıyır. Ona görə də biz övladlarımıza tərbiyə verəndə bu ümumi miqdardan, yəni xalq miqyasında düşünməliyik. Amma eyni zamanda nəyə demək istəyirəm? Dəyərlərdən danışanda dəyərlər böyük bir rol, vacib bir, mühüm bir istiqamətdir. Amma biz onu dilimizdə səsləndirəndə biz deyə bilmərik, sağlamlıq mənim üçün dəyərdir. Ən vacib dəyər sağlamlıqdır. İkinci gəlir, məsələn, vətən, ailə bərabərdir. Özdə ki, fikir verin, bizim xalqımızın adı, millətin xalqı torpağa bağlıdır. Yəni, hamısı ona görə də bizim ən əsas dəyərlərdən biri elə torpağımızdır. Və torpağımız yetişdirən dəyərlər bizim əqidələrimizə keçir. Biz deyə bilmərik ki, vətən mənim üçün dəyərlidir. Biz deyə bilərik ki, məsələn, mən öz professional səriştələrimi düşünürəm, burada tətbiq edim. Deməli, əqidə səsləndirirəm. Əqidənin əsasında dəyər durur. Vətən üçün, xalqım üçün xidmət etmək istəyirəm. Və yaxud biz deyə bilmərik ki, ailə mənim üçün çox vacibdir. Biz deyirik ki, biz çalışırıq ki, ailədə imkanlar artsın, övladlarıma daha yaxşı şərait artırım. Ailə daxilində münasibətlər yaxşı olsun. Bəli, tamamilə doğru. Yəni, bu əqidədir. Əqidə isə dəyərə bağlıdır. Amma bu əqidələrin formalaşması, hansı ki, eyni zamanda siz səsləndirdiniz ki, səhər enerjili ayılmaq lazımdır və pozitiv durmaq lazımdır. Bu əqidədir. Bu nəyə bağlıdır, hansı dəyərə bağlıdır? Sağlamlığa, pozitiv düşüncəyə. Deməli, siz artıq onu bildirirsiniz ki, bu sizin üçün dəyərdir. Siz demirsiniz ki, yatın, qalın. Haçan duraram, duraram. Deməli, bunu, bu dəyərləri formalaşdırmaq təbii ki, ailə daxilində böyük rolu valideynlər aparır. Ümumiyyətlə, bir dəfə bunu səsləndirmişəm televiziyan vasitəsində, bir də istəyirəm təkrarlayam ki, hörmətli valideynlər, biləsiniz ki, siz övladlar üçün onların 14 yaşına qədər bir mənalı rol modelsiniz. Sizin sözünüz avtoritet sözü daşıyır. 14 yaşdan sonra bunlar fərqli, xüsusilə indi imkanlar çoxdur. Sosial şəbəkə, televiziya. Onlar axtarırlar digər bir rol modellər. Ona görə sizin ailədə münasibətləriniz, bir-birinizlə ünsiyyətiniz birbaşa onlar üçün, həyat üçün ssenari kimi rol oynayır. Xanımın mesajını oxuyurdunuz ki, qonaqpərvərlik olsun. Qonaqpərvərlik Azərbaycan xalqının ən vacib dəyərlərdən biridir. Təbii, mən necə onu bildirim ailədə? Mən onu deməklə işləməyəcək. Təbii ki, onu nümayişkarlıqla tətbiq edirik. Yəni, bayramlarda və yaxud hər hansı bir axşamlarda hazırlıqdan başlayırıq, menünü düşünməkdən, yəni böyük sevgi ilə, hörmətlə yanaşırıq qonağa. Həmişə deyirlər də, məsələn, özümüzü yemirik, yemədiyimizi qoyuruq qonağın qabağına. Demək ki, qonaq bizim üçün dəyərdir. Və biz demirik ki, qonaq mənim üçün dəyərdir. Biz deyirik ki, qoy ən yaxşı konfeti qoyaq. Qoy bir zövqlə bişirilən bir nəsə yemək olsun. Artıq övlad başa düşür ki, bu mütləqdir ki, qonaq üçün önəmlidir ki, biz necə qarşılırıq, necə süfrə düzürük, necə evi yıxışdırırıq. Bu bir prosesdir. Və təbii ki, tədricən bu bizim şura altına girir ki, qonaq mütləq biz qonağa hörmətlə yanaşırıq, qonağa artırğın edirik və nəticədə qarşı tərəfdə bunu yəni bizə təşəkkür kimi bildirir ki, çox sağ ol, belə bir yəni mən qarşıladınız.
Bir de məsələ var, az önce çok vacib bir məsələyə toxundunuz ki, uşağı tərbiyə eləmək və hansısa dəyəri bir nəsildən digər nəsilə ötürmək kiminsə şəxsi işi deyil, ailəvi məsələsi deyil. Bu daha çox sosial bir işdir, cəmiyyətlə bağlı. İstəyirəm bu məsələni açaq biraz. Buyurun. Yəni bizim uşağa verdiyimiz tərbiyə necə cəmiyyətlə bağlı ola bilər? Bunu necə əlaqələndirirsiniz? Mən sizin fikrinizlə tamamilə razıyam. Sadəcə istəyirəm bu məsələni bir qədər detallarla, nümunələrlə əlaqələndirək ki, daha aydın şəkildə izah olunsun. Cəmiyyət bir baxanda biz cəmiyyət deyəndə bir vahid sistem kimidir, amma onun daxilində individual fərdi yanaşmalardır. Və biz çoxumuz əgər davransaq, bu konkret bizim məsələn hər hansısa bir mentalitetin elə tətbiqidirsə, bu bizim davranışda əks olunur. Bu hətta biz bunu şirkətlərdə görürük. Məsələn, korporativ mədəniyyət nədir? Bu bir individual şəxsin yanaşması ilə bağlı deyil. Məsələn, misal gətirim, mən burada elə parkinqdan girəndə hər kəs mənə sabahın xeyir deyir. Bilmir ki, mən hara gedirəm, kimin qonağıyam. Xoş gəlmişsiniz, sabahınız xeyir. Demək ki, mən bunu 4 nəfərdə artıq eşidəndə mən başa düşürəm ki, bu şirkətin, bu təşkilatın korporativ mədəniyyətə daxildir ki, gələn, tanış olmayan simanı sən qarşıla, bu qonaqdır. Deməli, bu ümumiyyətlə artıq sizdə şaxələnir. Bu ailədən gəlmir. Bəli, gəlir, lakin bunu, əgər biz şirkətdən danışırıqsa, tam doğru deyirsiniz. Həmişə necə deyirlər? Ailə tərbiyə necə? Rəhbərin tərbiyəsi də eyni. Yəni, eyni. Əgər mən belə davranıramsa, mənim övladım da belə davranır. Əgər mən liftə girirəm və tanımadığım adama, şəxsə sabahınız xeyirlə girirəm, təbii ki, mənim övladım onu görür, növbəti dəfə onu təkrar edir. Həlimə xanım, fransız yazıcısı Frederic Begbeder'in bir maraqlı bir cümləsi var. Buyurun. Dir bizim həyatımız şablondur. Biz valideynlərimizin yaşadığını yaşayırıq, övladlarımız isə bizim yaşadığımızı yaşayacaq. Bu nə dərəcədə, bu həqiqətən belə baxanda bizim bayaqki söhbətimizə gəlir. Biz valideynlərimizdən görmüşük ki, məsələn, liftə girəndə kimsə gördü, salam əleyküm, əleyküm salam. Biz uşaqlıqdan onu görə-görə gəlirik və biz də təbii ki, bunu tətbiq edirik və bizim övladlarımız da bizdən gördüklərini təbii ki, tətbiq edəcəklər. Əslində, bu belə də davam edirmi, yoxsa dövr keçdikcə dəyişəcək? Dəyişilir. Əgər elə liftdən danışırıqsa, başı aşağı salıb belə kör-köruna liftin knopkasını basanları deyir. Hamı belə deyil də. Bəli, hamı belə deyil, dəyişilir. Amma başqa bir şey demək istəyirəm. Birisi, mən həm razıyam bu ifadənəm, həm razı deyiləm. Ümumiyyətlə, mentalitet özü, yəni bizim əqidələrin bir yerdə formalaşması. Mentalitet nədir? Dəyərlər, onun altında əqidələr, onun altında davranışlar. Bu, mentalitetin mövcudluğunu deməli, bildirir. Bu, hər 25 ildən bir dəyişilir. Əsaslar, məsələn, nələrsə qalır, tutalım ki, böyüklərə hörmət, xanımlara hörmət, uşaqlara hörmət, torpağa sevgi, vətənə dəyər bu qalır, amma mentalitet özü dəyişilir. Mən çox primitiv misal gətirərəm, sırf məndən 25 il bundan öncə Tibb Universitetinin tələbəsi olaraq qış idi, dekabr ayıydı, birinci kursuydu. Metroya mindim və ilk dəfə mənə cins şalvar aldılar 17 yaşımda. Yəni, hər dəsə uşaqlıqda gerdim, sonra yox. Necə də xatırlayırsınız? Yaxşı xatırlayan birisi nəyə görə? Ona görə ki, mənə metroda bir nəfər yaxınlaşdı. Dedi ki, sənin yəni, evdəkilərin görmür, sən hansı vitdə evdə çıxmısan. Cins şalvar, palto. Cins şalvara aid idi bu. 25 il keçdi, sizin ağlınıza gələr ki, belə bir şəx qayıtmaq demək. Əksinə biz düşünürük ki, qız uşağı şalvar geyəndə... Amma o düşüncənin dəyişməsidir də, yox? O düşüncənin dəyişməsidir. Bəli, düşüncənin dəyişməsi baş verir. Bugünkü gündə, məsələn, 25 il bundan qabaq olmayan bizim... Dünyaya baxış. Bəli, dünya baxışı dəyişilir. Təbii ki, qloballaşma gedir, inteqrasiya gedir, xaricdən nə isə biz götürürük, biz nə isə veririk və bu cür dəyişmələr... Bu cür yanaşmalar təbii ki, keçmişdə qalıb. Amma mən bunları xatırlayıram. Düzdür, mən sizlə razıyam ki, həyatımızda baş verən, xüsusilə də gənc yaşlarda baş verən belə hadisələr bizə travmatik iz qoya bilir və ömür boyunu xatırlaya bilirik. Və ona görə də elə bu da səbəbdir ki, balcaqdan valideynlərimiz yanımızda necə davranırsa, sonra biz də onları kopyalayırıq, bürünüb, o formada davam edirik. Amma siz xaricdən gələn fikirlər və onun sayəsində bəzi düşüncələrin dəyişməsi, bəlkə inkişaf eləməsindən danış
danışdınız. Xaricdən gələn bütün fikirlər o qədər də sağlam olmaya bilər, düzdür mü? Çünki biz özümüz azərbaycanlı dəyərlərimizi qoruyub saxladıqca və onlara əməl elədikcə və xarici inteqrasiya ilə də görürük ki, bir-birinə zidd olan dəyərlər var və ağıllı başlı insan oturur müqayisə eləyir ki, hə, yaxşı, bizim dəyərimiz mənim üçün daha vacibdir, daha yaxşı görsənir mənə, mən bunu davam elətdirim. Biz xaricdən hansısa bir dəyəri və yaxud da hansısa bir adət-ənənəni görüb özümüzə inteqrasiya eləyəndə necə seçək ki, yaxşısı hansıdır? Necə seçək ki, nəyi saxlayaq gördüklərimizin içində, nəyi qəbul eləməyək həyatımıza daxil olmasına? Çox maraqlı sual verirsiniz, Yeganə xanım. Hətta mən bir belə deyək də, hadisə yadıma düşdü. Mənim yanıma bir cavan oğlan gəldi, bir psixoloq coach kimi və dedi ki, məndə yəni nə problem yarandı? İnkişafla bağlı həmin şəxs gedir xaricdə magistraturanı oxuyur və imkanları yəni elə yaranır ki, orada iş təklif eləyirlər ona. Təcrübəçi olur, sonra həmin yerdə iş təklif eləyirlər. Lakin evin tək oğlu olduğuna görə həmin şəxs bu bizim milli dəyərlərə görə qayıdır. Və 4 ildən sonra başa düşür ki, yəni bu imkanlardan istifadə etmədi və ziddiyyət yaranıb deyə bir balaca belə deyək də, daha çox fəsadlarla depresiv epizod yaşayıb. Görürsünüz, burada ziddiyyət yaranıb. Yəni, biz nəyi götürməliyik? Təbii ki, inkişafa doğru mütləq getməliyik. Ondan sonra qərar verməyə, məsuliyyət daşımağa. Bu daha çox xaricdə, bu daha çox, məsələn, tətbiq olunur. Bayaqları yenə mesaj gətirdiniz hansısa kənddir ki, uşaqları yığıb fikir soruşurdu. Bu çox vacibdir. Bəli. Hətta övlad ağlayanda biz deməməliyik ki, ağlama. Biz soruşmalıyıq nəyə görə ağlayırsan. Yəni biz onların, övladların öz qərarların, öz hisslərin dərk etməsini artıq təşviq etməliyik. Bax, bu dərk etmə təbii ki, xaricdə daha çox belə deyək də, yayılıb. Onlar məktəbdə dərs keçərkən demirlər ki, dərsi oxumasan, 2 alacaqsan. Onlar soruşurlar ki, bu dərs sənə nə verdi? Sən hansı geri dönüm etmək istəyirsən? Gələcəkdə nə verəcək sənə? Fikirlər dəyişir. Bəli, fikirlər dəyişilir. Hə? Mən istərdim bu daha çox bura gəlsin. Həm təhsil sistemə, həm ümumiyyətlə bizim inkişafımıza. Amma digər dəyərlər təbii, əgər sizin üçün valideynlər çox vacibdir və siz seçim edirsiniz valideyn tərəfə, onda prioritetin yəni, məsuliyyətin axıra kimi daşıyın. Həlimə xanım, demək istəyirsiniz ki, uşaqlara, uşaqlar iki almamaq üçün valideyn qorxusu var ki, iki alsam valideyn məni danlayacaq. Bəli. O olmasın deyə iki üstündə yəni, mübarizə aparırlar ki, iki olmasın, beş olsun, dörd olsun, bu valideyn üçündür. Əslində, olmalıdır ki, uşaq özü artıq başlasın fikirləşməyə ki, bu mənim üçün çox vacibdir gələcəyimə. Tamamilə doğru. Dərin təşəkkürlər, ümid edirik ki, gələcəkdə olan hansısa bir ailədə dəyişikliklər, nə bilim, fikir formalaşması, bunların hər biri inkişafa yönəlik olar. Bizə pis yox, yaxşı təsir göstərir. Təbiidir ki, dəyişəcək nələrsə, ailə dəyərləri də dəyişir, mentalitet də dəyişir, baxış da dəyişir, ənənələr də dəyişir. Amma əsas ənənələr var ki, hörmət, qayğı, sevgi, mərhəmət bunlar itməsin. Hər zaman ürəyimizdə, ailəmizdə və ümumiyyətlə ətrafımızda olsun. Çünki onlarsız yaşamaq demək olar ki, mümkün deyil. Dərin təşəkkürlərimizi bildiriksə, Həlimə Qəmərlinskaya psixiatr, təlimçi bizim qonağımız idi. Ailə dəyərlərimizi necə qoruyaq, necə edək ki, ailə dəyərlərimiz hər zaman bizi izləsin və onlar bizim üçün çox dəyərli olsunlar. Bu barədə danışdıq.